Azerbaycanski tolka, ni tolka, putolka, putolka. Sağ ol canım benim. Bugün Azerbaycanski kuchnya i ni tolka grubunun ad günüdür. Tebrik ederim əmizlərim. Followerlarınız bol olsun. Azerbaycanski kuchnya i ni tolka grubu. Mən ürəkdən sizi təbrik edirəm. 10 yaşınız mübarək. Çoxlu dadlı, ləzzətli yeməklər bizə göstərin. 10 yaşınız mübarək olsun. Hamınızı təbrik edirəm. Azerbaycanski it. Azerbaycan 10 yaş çok ciddi bir rəqəmdir. Mən sizi təbrik edirəm. Bu elə belə deyil. Grupunuz çok gözəldir. Neçə belə 10 yaş görəsiniz. Mən də sizinlə birlikdə təbrik edirəm. Ürəkdən təbrik edirəm qrupumuzu. Qoreseplər bol, rəngarəng və ləzzətli olsun. Azərbaycanskaya kuxnya i ni tolka qrupunu ürəkdən, səmimi qəlbdən təbrik edirəm. Uğurlar arzulayıram. Həmişə var olasınız. Yaşayasınız, eşq olsun sizə. Allah hər zaman həmişə köməyiniz olsun. Qoy telefonlarınızda əla reseptlər və fotolar üçün həmişə yer olsun. Bizi dadlı yeməklərinizlə sevindirəsiniz. Kübra, əziz dostum, mən də bütün təbriklərə qoşuluram. Möhtəşəm, gözəl, dadlı yeməklər bişirməyə davam edin və təbii ki, reseptləri də görüşməyi unutmayın. Təbrik edirəm. Salam mənim əzizlərim. Düz 10 idi ki sizinlə və bundan sonra da sizinlə olacaq. Sizin 10 yaşınız mübarək olsun. Sizi 100 yaşayasınız. Öpürəm sizi. Azərbaycanski ni tolka qrupunun üzvləri 10 yaşınız mübarək olsun. Dadlı yeməkləriniz çox olsun. 100 yaşayın. Çox böyük maraqla izləyirəm bu qrupu. Ürəkdən təbrik edirəm. Bol bol uğurlar. Ad günün mübarək. Doğma qrupunuzu təbrik edirəm. Neçə belə 10 illiklərə. Kübra xanım, siz başda olmaq şərtilə. O gün olsun 100 illiyi keçirdim. Mən də səmimi qəlbdən bütün təbriklərə və arzulara qoşuluram. Azərbaycanskaya kuchnya i ni tolka qrupu. 10 yaşınız mübarək olsun. Əziz Azərbaycanskaya kuchnya i ni tolka qrupunun bütün üzvləri, 10 yaşımız mübarək olsun. Gəlin, həmişə mehriban olaq. Postlar paylaşanda da reseptləri yazmağı unutmayın. Azərbaycanski i ni tolka diyemiyorum da Kübra Hanım.